Hazreti Peygamber deyir, əyləşmişdim məsciddə. Sahabələrdən biri daxil oldu Peygamberin məhzərinə. Çox imkanlı bir tacir idi. Bundan sonra gördü bir nəfər kasıb gəldi. Libası da biraz köhnə. Gəldi oturdu bunun yanında. Həzrət buyurdu ki, Həzrət baxırdı bu sahabələrə. Gördü bu tacir libasının bir tərəfini çəkdi özünə. Bu iki o fəqir, biraz köhnə paltarda oturan ki oturmuşdu. Gördü libasını çəkdi. Sahabə deyir, mən Peyğəmbərin çöhrəsinə baxdım, Peyğəmbərin çöhrəsi dəyişib. Gördüm, çox narahatdır Peyğəmbər. Peyğəmbər bu tacirə dedi ki, sən niyə libasını ondan çəkdin? Qorxdun sənin sərmayəndən ona xeyir deyə? Dedi, xeyr ya Rəsulallah. Dedi, qorxdun onun köhnə paltarının çirkinliyi səni də paltarını çirkin göstərə? Dedi, xeyr ya Rəsulallah. Dedi, qorxdun ki, ya sən elə kasıbla eyni oturmuşsan, özün ona bənziyəsən, özün qırağa çəkmək istədin? Dedi, yox ya Rəsulallah. Dedi, bəs səbəb nə idi sən bundan o cür rəftar elədin? O fəqirlə. Dedi, ya Rəsulallah, mənim bir həmdəmim var. Eytiraf edirəm, o həmdəmim də şeytandır. Yaxşı halda adam həmdəmin yenə özü tanıya. Vay o gündən həmdəmi şeytan olan onu tanımaya. Deyir, mən haçan bir pis iş ağlıma gəldi. O mənə o qədər onu gözəl görsədir. Onu mən gözəllik bilib yerinə yetirirəm. Haçan bir pislik qarşıma çıxdı, onu mənə gözəl cilvələndirir. Dedi, ya Rəsulallah, malımın bir çoxum verdim buna. Bəlkə şeytanın tələsindən amanda qalam. Peyğəmbər fəqirə dedi, qəbul edirsən? Bu ki, çox sərvətlidir, hər şey də var. Fəqir dedi ki, Əxafu əyyud xiləni ma dəxələk. İstəmirəm o səndən gələn mənə malı. Buna görə istəmirəm ki, qorxuram mən də sənin kimi məğrur olam. Bir gün mənim də ruhiyyəm, şeytanın pislikləri mənə yaxşı çatdıra, yaxşılıqları pis çatdıra, onu da istəmirəm. Qorxuram o ruhiyyəm mənə keçə. Necə ki, mən səndən oturanda sən məndən ayrılırdın. Birdən kasıbçılığım sənə üz verər. Birdən mən də səndən eyni görsənərəm. Birdən sənin də halın mənə təsir qoyar. Həzrəti Peyğəmbərin əxlaqından biri buydu ki, İmam Sadiq əleyhissalam buyurur. Məsciddə fəqirlərə hamıdan çox diqqət eləyir Peyğəmbər. Məscidin sərvətli möminləri və fəqir möminləri gələndə məscidə hər ikisinin imanı eyni olsa Peyğəmbər fəqirlərə daha çox diqqət edirdi. Deyirdi, bunlar dünyanın əliboşlarıdır, bunların hamıdan çox qayğıya ehtiyacı var. İmam Sadiq ağa deyir ki, Peyğəmbər əxlaqının biri budur ki, fəqir insanlar görəndə onlara çox hörmət eləyin. Bacarın onların ayağına çox durun. Bu sizin öz daxili qürurunuzu sındırmağa səbəbdir. Eyni halda Peyğəmbərin sevgisini və məhəbbətini qazanırsınız. Peyğəmbər sizə məhəbbət eləyər. Sevər bu işinizi. Allah bu işinizdən razı olar. Ki siz bir fəqirin ayağına durmuşsunuz ki Peyğəmbər sünnəsidir. Bir kasıb görəndə ondan çox hal xoş elə. Onun halın əhvalını çox soruş. Onu bir Həzrəti Peyğəmbər deyir, bir fəqir görəsən, onun üzün güldürəsən, şad eləyəsən, Allah sənə məlaikəni əmr eləyər. Sənin üçün ahirətdə bir ev tikərlər. Və oranı Allah elə bir dənə şadlıqla doldurar ki, heç bir dünyanın şadlığı və sevinci onu əvəz eləyə bilməz. Əgər dünyada bir fəqirin üzün güldürə bilsən, gücün çatmır bir fəqirə nəsə verməyə, eyb yox. Bir xoş üzünlə, gülər üzlə fəqiri sevindir. Xoş o adamın halına bir dənə fəqir görə küçədə, əyni başı köhnə ola. Heç kimə demədən götürə onu apara, xəlvət apar ona bir dənə əyin başı ola. Heç kimə də bildirməyə. Nəzr elə ki, ya Rəsulullah, nəzr eləyirəm bunu sənə xatır. Adam özünün halında dəyişdiyini görər. İbadətinin, itaətinin keyfiyyətində artımı görər. O tərəfdə də nə alacaq onu Peyğəmbər verir, biz bilmirik.